Əziz və dəyərli qonaqlar, nəzərinizə çatdırıram ki, bugün bütün görüşləri beynəlxalq dərəcəli hakimimiz Vaqif Kərimov idarə eləyəcək və onun üçün bir alqışla onu dinlə təbrik edirəm. Və mən də yenə öz adımdan bütün idmançılarımıza travmasız, çox uğurlu bir döyüşlər arzulayıram və başlayaq məncə. Əziz qonaqlar, 56.7 çəki kateqoriyasında döyüşçü ringə dəvət olunur Ali Fighters Club Rəşmi Hümbətov! Əziz qonaqlar, məndən solda 18 yaşlı, 1.73 boyu, 65.8 kilogram debüt döyüşündə Ali TV-nin nümayəndəsi Rəşmi Hümbətov. Və onun rəqibi 22 yaşlı, 1.78 boyu, 65.8 kilogram debüt döyüşü Yusif Dimşəmki. Əziz qonaqlar, qarşılayın Elvin Kamilli! Birinci round. Yeah.
Ben verme bak. Stop.
görülmüş. İkinci raundun ortasında değerlendirildi. Ve galibe Elvin Kamilli mükafatlandırılma için Tebriz Beşirli Devlet Oğlu. Aziz konuklar,